bugün baş verənlərlə bağlı qısa paylaşım etmişəm. Çəkiliş üçün prezident aparatının qarşısına getmişdim. Saat 10:00-da səhər-səhər bir qrup insanlar, 50-yə yaxın insan toplaşmışdı. 50-dən çox olardı. Banklarla bağlı problemləri var. Bank Standard və digər Royal Bank və digər banklar var idi. Hansı ki, o banklar bağlanıb və insanların əmanətləri qanunsuz olaraq qaytarılmır. Dəfələrlə işıqlandırmışam bu problemi. Baxmayaraq ki, mani törədirlər işıqlandırdığımız zaman. Amma mən demək olar ki, bu problemi çox işıqlandırmışam prezident aparatının qarşısında. Dünən də zəng elədilər, xahiş etdilər. Burada vəzifə borcu bildim işıqlandırmağımı və getdim. Təbii ki, işıqlandıran zaman deyirlər, aparat düşməsin, aparatı çəkmə. İndi mən də çəkmirəm, üzü aparata tərəf çalışıram, durmuram. Sadəcə insanların problemini çəkirəm, onlar danışır, çıxış edirlər. Yəni, bunları işıqlandırıram, yeri gələndə sual verirəm. Və bu dəfə çox təəssüf edirəm ki, arxadan yaxınlaşdılar. Arxadan təbii ki, mən çəkiliş edən zaman insanlara baxıram da. Yəni, mən çəkiliş edən zaman arxaya baxmıram ki, insanlara baxıram ki, çəkiliş edirəm. Təsəvvür edin ki, arxadan 5-6 nəfər yaxınlaşır, mülki geyimdir. Sənin heç bir xəbərin olmadan yaxınlaşır, çox vəhşi kimi, özlərini təqdim etməyi o tərəfə qoyuram. Heç o təqdimatları lazım deyil. Yəni, normal bir şəkildə heç yaxınlaşa bilmirlər, sivil bir qaydada arxadan yaxınlaşır. Oğru kimi telefonunu götürür, əlini vurur, qolunu vurur. Mənə təsəvvür edin ki, yaxınlaşdı mənim əlimi necə dala elədisə, qolumu vurdusa. Yəni, siz qolumun ağrısından mən şey deyə bilmirəm, qolum ağrıydı, amma mənim qolumun ağrısından çox. Mənim qolumu burandan sonra, telefonumu götürəndən sonra dırnaqlarımı bütün hamısını, iki əlimin ikisində əməlli başda əzibdi, mənə yerdə sürüyür. Bütün üstümü, başımı palçıq eləyib, aparatın qarşısına çatanda mən yıxıldım, iki dizim də yerə dəydi. Belə dur, rədd ol. Bu cür, yəni bu cür idarə olunur ölkə, mən çatmır. Kimi harada gəldi, əzirlər, kimi harada gəldi, sındırırlar, kimi harada gəldi, nə cür istilər edirlər. Amma mən, sən neçə dəfə gələcəksən bura, biz sənə nə qədər xəbərdarlıq etmişsin, sən haçan burada səni görməsək, səni haçan burada görməyəcək, sən gəlməsək, kimsən ki bura gəlirsən. Dedim, yəgənə bir yolu var, mən həbs edeyim, mən bura gəlməyim. Mən bilirəm ki, mən cinayət etməmişəm və onların heç bir əsası yoxdur, mən həbs olunum. Bu var. Mən başqa cür hədəliyirlər başlayıb, sənin yoldaşımı həbs edəcək, nə bilim, səni belə edəcək, səni elə edəcək. Və buradan da demək istəyirəm, mən sizdən qorxmuram, siz mənə heç edə bilməzsiniz. Mən çünki cinayət etməmişəm, mən sadəcə çəkiliş etmişəm və bunun da... Bununla da insanlara, ehtiyacı olan insanlara kömək olmuşam. Yəni, mənim belə bir cinayətim yoxdur ki, mən həbs olunum və yaxud da mən qorxum və yaxud da mən gizlənim. Ondan onsuz da bilirəm ki, bizə olunur, təziqlər olunur, təhqirlər olunur. Yəni ki, hara desəniz qədər siz gedirsiniz, hara desəniz. Yəni, mən artıq bilmirəm, siz bütün sərhədləri aşmışsınız. Mən sadəcə bilmirəm, kimə müraciət edim ki, bunun qarşısı alınsın. Yəni, bunun qarşısını alınan olacaqmı? Bunun qarşısını alınan tapılacaqmı? Çox böyük ümid və güman edirəm ki, bunun qarşısını alınan insanlar tapılacaqdır, bunların qarşısı alınacaqdır. Yoxsa bu cür mümkün deyil. Yəni, bu artıq bizi necədir? Yəni, insanları bu cür etməklə, məni sürdün, apardın, maşına saldın, nə bilim, məni yıxdın, dizim dəydi, qolum dəydi, ağrıdı, keçdi. Yəni, mən onunla çəkiləsi və ya dönəsi deyiləm. Çünki mən yenə deyirəm, cinayət etməmişəm, heç bir zamanda cinayət etmərəm. Normal insan ki, mən sadəcə əlimdən gələn qədər xalqa və millət üçün və dövlət üçün edirəm. Yəni, siz bunu başqa yerə yozursunuzsa, bugün məni, mən özüm üçün demirəm, sabah başqasını edirsiniz, birisi gün o birisini edirsiniz və hamını edirsiniz, yəni bu cür təziqlərə məruz qoyursunuz. Bir gün qanun qarşısında inşallah siz cavab verəcəksiniz və siz qanunla, hal-hazırda işləməyən qanunlar bir gün işə düşəcək və siz qanunla cavab verəcəksiniz bu millət qarşısında, bu dövlət qarşısında.